أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على سيدنا محمد وعلى آله الطيبين الطاهرين وصحبه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين السلام عليكم ورحمة الله وبركاته. Aziz xanımlar, bizim bugünkü müzakirəmiz dua haqqında, Allahla dost olmaq haqqında olacaqdır. Biz ümumiyyətlə son 4 müzakirəmizi Allah'a gedən yolda başlığı altında sizlərə oxumuşuq. Və bugünkü müzakirəmiz də Allah'a gedən yolda növbəti addımdır və bu addımın adı duadır. Allahla dua vasitəsilə dost olmaqdır. Bəzən Allah Taala insandan nə isə alır. Bəzən Allah insana nə isə qadağan edir. Müəyyən bəlalar göndərir. Və biz öz həyatımızda elə olur ki, bir-birinin ardınca müsibətlərə düçar oluruq. Elə də olur ki, biz həyatımızda az-az hallarda müsibət və bəlalara düş gəlirik. Amma Allah Taala nəyi bizdən aldığına, nəyi bizə verdiyinə çox yaxşı bələddir. Allah çox yaxşı bilir ki, insan oğluna nəyi vermək lazımdır, ondan nəyi almaq lazımdır. Və buna görə də başımıza gələn bəlalarda ancaq cəzalandırma axtarmaq da doğru olmazdı. Bəli, bəlalarda insan oğlunu cəzalandırma da vardır. İnsan oğluna həddini bildirmə də vardır. Başqalarının nümunə olsun deyə onu cəzalandıraraq, ona bəlalar göndərərək hər kəsə bunu bildirmək də vardır. Amma heç də bütün bəlalarda, bütün əngəllərdə, Allahın əngəlləmələrində müsibət və yaxud pis bir şey axtarmaq doğru olmazdır. Allah bəzən bizdə bir bəlanı göndərir ki, biz ona əl açaq. Ona dua edək. Sufi alimlərindən İbn Ətaullah Əs-Səkəndərinin çox maraqlı bir sözü. Həmin sözü sizə indi mən oxuyacaqım. Nə vaxt ki, Allah Taala sizi insanlardan uzaqlaşdıraraq tənha qıldı, bilin ki, o sizin üzərinizə qapılar açmaq, və beləliklə sizi özünə dost etmək istəyir. Elə ki, o sizi ondan istəyəcək möhtac vəziyyətə saldı. Bilin ki, o sizin dualarınızı qəbul etmək istəyir, sizə nəsə vermək istəyir. İndi gəlin bu söz haqqında biraz düşünək. Əs-Səkəndəri deyir ki, nə vaxt ki, Allah Taala sizi insanlardan uzaqlaşdırdı, sizi tənha tutdu, sizi tənhalığa sövq elədi, siz tənha qaldınız. Bilin ki, sizin üzünüzə elə bir qapı açmaq istəyir ki, siz həmin qapı vasitəsilə Allaha özünüzə dost tutasınız. Necə insan tək qala bilir? Bəzən insan ən çox sevdiyini, qardaşını, həyat yoldaşını, dostunu, yoldaşını itirə bilir. Yəni Allah Taala bəzən onu onun əlindən ala bilir. Bəzən biz uzaq məkana gedirik, qərib diyarlara gedirik və orada tək qalırıq və yaxud Allah eləməsin, həbsxanaya atılırıq və yaxud müəyyən xəstəliklər ucbatından xəstəxanaya düşürük və xəstələr palatasında üzümüz yuxarıya sarı tək uzanırıq. Bütün bunlar insanın tənhalığa düçar olduğu, tək qaldığı anlardır. Və əksər hallarda bizlər ya bu tənhalıqdan günah üçün istifadə edirik, ya da belə tənhalığımıza görə Allaha asi oluruq. Lakin Allah Taala istəyir ki, bu tənhalığımızla biz ona daha çox yaxınlaşaq. Çünki insan başqa insanların arasında ictimailəşdikcə, yəni səs-küy aləminə daxil olduqca, iş-güc aləminə daxil olduqca, ailənin qayğıları aləminə daxil olduqca, Allahla o qədər ünsiyyət qura, onunla tək və tək qala bilmir. Lakin bizim başımıza gələn elə bəlalar vardır ki, o bizi tənha edir və bu tənhalığın özündə də Allahın bir hikməti vardır. Və bu hikmətdə
bizi özünə dost tutmaq gizlənmişdir. Və ona görə də əslində bu cür məhrumiyyətdə bir nimət vardır. Allah bizi nədənsə məhrum edir. Amma bu məhrumiyyətin içərisində əslində Allahın bizə vermək istədiyi bir şey var. Yəni, dua et, mənə yaxınlaş, tək sən, bu tənhalıqda sənin ən yaxşı dostun mən olacağım demək istəyir. Sən dua etdikcə, Allah sənə verəcəkdir. Peyğəmbərimiz əleyhissalatü vəssalam hədislərinin birində buyurur ki, Allah bir bəndəsinə yaxşılıq etmək istədikdə onu insanlardan tənha tutar. Onu insanlardan tənha tutar. Peyğəmbərimizin hədisini də bu cür başa düşmək lazımdır. Lakin onu da qeyd edeyim ki, ümumiyyətlə, İslamda Allaha yaxınlaşmaq, Allaha dost tutmaq yolu tənha qalmaq təkcə deyildir. Elə bizdə səhv təsəvvür hasil olmasın ki, biz ailələrimizdən, dostlarımızdan, tanışlarımızdan uzaqlaşmaqla Allaha daha yaxın olaraq. Xeyr, sadəcə olaraq biz bu məsələni bu cür başa düşməliyik. Əgər Allahın qədəri, tali, bizi əlimizdən yaxınlarımıza alırsa, bizi tənha bir məkana sövq edirsə, xəstəxanaya düşürüksə, həbsxanaya atılırıqsa, orada təkcə bəla axtarmaq düzgün deyildir. Bəlkə də Allah bununla istəyir ki, ey Rəbbim, mənə daha çox yaxınlaş. Mən sənin yanındayam. Yəni, insanın tək qalmasında, tənhalığa düşar edilməsində ola bilsin ki, Allahın bu istəyi vardır. Biz məsələni bu cür başa düşməliyik. Bir çox alimlər özlərinin ən böyük əsərlərini həbsxanada yazmışlar. Məsələn, Şeyxülislam İbn Teymiyyə özünün nəhəng əsərlərindən sayılan Minhacüs Sünnəni həbsxana divarları arasında qələmə almışlar. Və həmin əsərə biz nəzər saldıqda, o əsərdə, bilirsinizmi, nə qədər faktoloji məlumat toplanıb. Həmin vaxt İbn Teymiyyəyə icazə verməmişdilər ki, həbsxanada özünün yanında kitabxana saxlasın. Həmin faktları insan öz xatirəsindən, öz yaddaşından hasilə gətirərək bu kitabda yazmışdır. Bu deməkdir ki, İbn Teymiyyə özünün ən böyük yaradıcılığına tək qalarkən, tənha qalarkən, Rəbbi ilə bir yerdə qalarkən imza atmışdır. Və Allah da o insanla dost olmuş, onun hafizəsini daha da parlatmış və beləliklə İbn Teymiyyə özünün o cür ensiklopedik əsərini qələmə almışdır. Biz indiki dövrdə yanımızda bu qədər kitabxanalar ola, əlimizdə bu qədər imkanlar ola, o cür faktoloji məqalə, kitab qələmə ala bilmirik. Ona görə də bəziləri təəssüf ki, tənhalıqdan düzgün istifadə etmirlər. Bir çoxunun əlindən yaxını, əzizi alındıqda o Allaha asi olur. Ey Rəbbim, bir bu mu qalmışdı? Yəni, bir dənə bu oğlun vardı, bir dənə bu filan kəsim vardı, bunu da aldın əlindən deyərək asilik edirlər. Və buna görə də elələr də vardır ki, xaricə gedərkən, evdə tək qalarkən və yaxud bir ezamiyyətə göndərilərkən tək qalır, tənhalığından günah üçün istifadə edir. Amma unudur ki, bəlkə də Allah Taala səni ailəndən, qohumlarından və yaxud iş həyatından bir anlıq ona görə uzaqlaşdırır ki, sən ona yaxınlaşasan. Çünki dediyim kimi, qələbəlik arasında, səsküy arasında, izdiham arasında Allaha yaxınlaşmaq bir o qədər də asan olur. Və buna görə də Allah Taala bizi bir şeydən məhrum edirsə, bilməliyik ki, orada nimət vardır. Elə də olur ki, bizlər dua etməyi unuturuq. Bəzən də çox az edirik. Bəzən də təhtəl şuur olaraq düşünürük ki,
Yəni, duaya ehtiyacım yoxdur. Təhtər şuur olanadır. Şuurlu şəkildə yoxdur. Bu tərzdə düşünürük ki, bizim duaya ehtiyacımız yoxdur. Mənim duaya ehtiyacım yoxdur. Lakin duasız insan çox zəifdir. Çünki dua insanı ən güclü olana, heç nəyə möhtac qalmayana aparır və onunla əlaqələndirir. Nədir dua? Dua kiçiyin böyüyə, zəifin güclüyə, yoxsulun zənginə yönəlməsidir. Ondan istəməsidir, ondan diləməsidir. Yəni, zəif olan insanın qüdrətli və güclü olan Allahdan istəməsidir. Dua, bəndənin öz acizliyini etiraf edərək Allaha yönəlməsidir. Ondan kömək istəməsidir, ona sığınmasıdır, onu xatırlamasıdır, ona həm səna yardırmasıdır. Yəni, insanın təkəbbür xəstəliyindən sıyrılaraq, acizanə və mütikarlıqla, itayətkarlıqla Allahdan yapışmasıdır. Bax, budur dua. Kimlər dua eləməz? Qafillər dua etməz. Bir də özlərinə bunu sığışdırmayanlar. Təkəbbür əhli dua etməz. Qafillər dua etməz. Bir də təkəbbür əhli dua etməz. Allah Teala Quran-ı Kerimdə deyir ki, duasız sizin mənim dərgahımda nə faydanız, nə qiymətiniz, nə dəyəriniz vardır. Dua insanı Allahın dərgahında, Allahın nəzərində dəyərli qılır. Dua etməsən, Allahın qatında dəyərli, Allahın qatında qiymətli deyilsən. Ümumiyyətlə, dua müminin silahıdır. Dua Allaha yaxınlaşmaq vasitəsidir. Dua müminin gücüdür. Dua edən mümin hər zaman güclüdür. Dua edən mümin hər zaman Allahın köməyinə məzhər olmuşdur. Yəni, Allahın köməyi hər zaman ona gələcəkdir. Bəzən insan şikayətlənir ki, bu qədər dua etməyinə baxmayaraq, Allah duamı qəbul eləmir. Bu, hər birimizin bəzən açıq şəkildə, bəzən də gizli şəkildə, bəzən şuurlu surətdə, bəzən də bişuur formada yol verdiyimiz bir məsələdir. Etdiyimiz bir məsələdir. Allah Teala Quranda deyir ki, Allah dualara cavab verəcəkdir. Duanın qəbul edilməsi ilə duaya cavab vermək arasında fərq vardır. Allah bütün dualara cavab verir. Bir müəyyən dualar vardır ki, Allah onları qəbul etməklə cavablandırır. Müəyyən dualar da vardır ki, Allah onları qəbul etməməklə cavablandırır. Sanki belə deməkdir. Ey qulum, bu duan doğru deyildir. İstədiyin şey sənin üçün doğru deyildir. Ona görə onu qəbul etmirəm, deyərək cavablandırır. Bu, nəyə oxşuyor? Bir xəstə həkimin yanına gedərək deyir ki, mənim mədəm ağrıyır, mənə filan dərmanı verməlisən. Həkim etiraz etmir, lakin çox bacarılı həkim olduğundan qərara gəlir ki, xəstəsini müayinədən keçirsin. Xəstəni müayinədən keçirir, yoxluyor. Məlum olur ki, xəstədəki qarın ağrısının dərmanı o xəstənin istədiyi dərman deyil, başqa dərmandır. Və götürür ona başqa dərman verir. Yəni deyir ki, ey xəstəm, sənin istədiyin şey sənə görə doğrudur. Amma mənə görə doğru deyilir. Buna görə də sənə başqa şey verirəm. Dualarımız da belədir. Elə dualar vardır ki, bizə görə doğrudur. Amma Allah hikmət sahibi olduğundan, hər şeyi bildiyindən o duanın bizim üçün doğru olmadığını bilir və onu qəbul etmir. Elə də olur ki, duanı Allah Teala bu dünyada qəbul edir. Elə dualar vardır ki, onu yalnız ahirətdə qəbul edir. Elə dualar vardır ki, nə bu dünyada, nə də ahirətdə qəbul edir. Qəbul etməz. Çünki
bize neyin yaxşı olduğunu, neyin pis olduğunu yalnız Allah Teala bilir. Bu baxımdan mümine düşen duasında israr etmesi, dua kabul edilmezse tələsməməsi və ümitsizliyə qapılmasıdır. Bir neçə kəlmə də, əziz xanımlar, biz dua ədəb ərkanı haqqında danışaq. Duanı necə etmək lazımdır? Dua edərkən hansı məsələlərə diqqət yetirməkdə fayda vardır? İlk növbədə biz dualarımızı ixlasla, yəni Allah üçün, Allahın razılığını qazanmaq üçün inanaraq, imanla etməliyik. Dualar ixlasla edilməlidir. Çünki dua ibadətdir. Peyğəmbər əleyhissalatu vesselam buyurur ki, dua ibadətin özüdür. Başqa bir hədisdə keçir ki, dua ibadətin beynidir, özəyidir. İbadətin də özəyi əsası nədir? İxlasdır. İbadət Allah üçün edilməzsə, qəbul olunar mı? Xeyr, qəbul olunmaz. Dua da ibadət olduğundan onun qəbul edilməsinin əsas şərti ixlasdır, səmimiyyətdir. Bu birinci məsələ. İkinci məsələ. Mömin dua edərkən yəqinliklə etməlidir. Yəni, yəqinliklə əmin olmalıdır ki, Allah Teala onun duasını qəbul edəcəkdir. Buna inanmalıdır. Buna inanmaq çox şərtdir. Çünki Allah duaları qəbul edəndir. Əgər mən acizliyimi hiss edərək, natamamlığımı daxilimdə yaşayaraq, hər şeyə qadir olan bir Allaha əl açıramsa və buna inanaraq əl açıramsa, Allahın duanı qəbul etdiyinə də inanmaq. Üçüncüsü, əzimkarlıq və qətiyyətlə dua etməliyəm. Peyğəmbərimiz aleyhissalatü vesselam hədislərinin birində buyurur ki, biriniz Allahdan Allaha dua edərkən belə deməsin, Allahım, əgər məni istəyirsənsə bağışla, Allahım, əgər istəyirsənsə mənə rəhminə, əksinə belə desin, Allahım, məni bağışla, Allahım mənə rəhm et. Amma bu demək deyildir ki, Allaha kimsə nəyəsə məcbur edə bilər. Yəni, mömin nə vaxt qətiyyətlə Allaha dua edir? O vaxt ki, Allahın qarşısına çıxmaq onun üzü olsun. Eyni zamanda qətiyyətlə istəmək Allaha olan inamı göstərir. Biz hər hansı bir müdirin, hər hansı bir dövlət işçisinin nə qədər tərbiyə alıb almadığını, nə qədər rəhmli olub olmadığını bilmədiyimizdən onunla danışarkən bir büzülürük, əzilirik, bir yağlı cümlələrdən istifadə edirik. Niyə? O adamın mənimlə insan kimi danışıb danışmayacağını, məni başa düşüb düşməyəcəyini bilmirik. Amma Allah da Allah haqqında bunu demək olmaz. Allah rəhimlidir, Allah mərhəmətlidir, Allah köməkdəndir. Allah hər şeyi biləndir, Allah hər şeyi görəndir, Allahın qəlblərdə olandan xəbəri vardır, xain gözlərdən, qəlblərdən xəbəri vardır. Allah öz qulunu sevəndir, ona ruzi verəndir, Allah qulu qulunu himayə edəndir, çox bağışlayandır. Yəni, siz elə bir varlığa əl açırsınız ki, o sizi sizdən də yaxşı tanıyır və əsla sizə qarşı kobudluq eləməz, əsla sizi incitməz. Əsla sizi hüzurundan qovmaz. Əksinə bu varlıq deyir ki, mənə dua edin, mən də sizə cavab verin. Ey Peyğəmbər, qullarım səndən məni soruşarlar. Deyinən, mən onlara çox yaxınam. Elə isə mənə dua etsinlər, mən də onların dualarına cavab verim. Qüdsi bir hədisdə nə deyilir? Qulun mənə bir qarış addım atarsa, mən ona iki qarış addım ataram. Qulun mənə tərəf qaçar, gələ addımlayarsa, yürüyərsə, mən ona sarı qaçar. Yəni, qulun məndən bir istəsə, mən ona onu verərəm. Çünki mən mərhəmətliyəm, rəhimliyəm. Əsas budur ki, qulun mənə üstünsün. Bu baxımdan biz
Allah Teala'dan qətiyyətlə istəməliyik və əmin olmalıyıq ki, Allah bizim qətiyyətimizə görə bizi cəzalandırmayacaq, bizə qarşı kobudluq etməyəcəkdir. Çünki Allah Teala insanlara xas keyfiyyət və xüsusiyyətlərdən uzaqdır, o uludur, o pakdır. Bununla yanaşı, Quran-ı Kərimin ayələrindən məlum olur ki, biz Allah Teala'ya dua edərək, yalvararaq, alçaq səslə dua etməliyik. Yəni, bizim Allaha əl açmağımızda, Allaha yalvarmağımızda bir itayətkarlıq, bir mütilik ifadə olunsun. Allahın qarşısında acizliyimiz hiss olunsun. Bəndə Allahın qarşısında nə qədər acizdirsə, bir o qədər güclüdür. Lakin bəndə başqa bəndinin bəndənin qarşısında nə qədər acizdirsə, bir o qədər rəzildir. Çünki insan yalnız onu yaradan, onu həyata gətirən, onun həyatdakı varlığının səbəbkarı olan birinin qarşısında bu qədər əyilə bilər. Çünki nə qədər şükür etsə azdır, nə qədər əyilsə o qədər azdır. Və üstəlik o varlıq bəndənin əyilməsinə zəlillik kimi baxmaz. Bəndənin əyilməsinə rəzillik kimi baxmaz. Əksinə, bəndənin əyilməsinə ülviyyət gözündən baxar. Çünki insan nə qədər çox Allah qarşısında əyilərsə, bir o qədər Allahın sevimli bəndəsinə çevrilər. Bu baxımdan biz Allah Teala'ya dua edərkən yalvarmalı, alçaq səslə dua etməliyik. Quran-ı Kərimdə bu haqda ayə vardır. Duamızı edərkən ümid və qorxu arasında qalmalıyıq. Həm ümid etməliyik ki, Rəbbimiz bizi bağışlayacaq, dualarımızı qəbul edəcək. Həm də qorxmalıyıq ki, Rəbbin mərhəməti nə qədər çoxdursa, qəzəbi də o qədər şiddətlidir. Bağışlamağı nə qədər vardırsa, cəzalandırmağı da bir o qədər vardır. İnsan bundan qorxmalı, həyatını ümid və qorxu arasında qurmalıdır. Ümid Allahın onu bağışlamasınadır, Allahın mərhəmətinədir, qorxu isə Allahın onu cəzalandırmasınadır. Ümid insana güc verəcək, onun üçün stimul olacaq, qorxu isə insanı daha çox Allaha yaxınlaşmağa məcbur edəcəkdir, Allaha sığınmağa məcbur edəcəkdir. İnsan davamlı şəkildə dua etməlidir, hey dua etməlidir. Hədislərin birində Peyğəmbərimiz buyurur ki, bəzən Allah bir bəndənin duasını ona görə gecikdirir ki, o bəndənin etdiyi dua Allahın xoşuna gəlir. Və onu gecikdirir ki, hər dəfə o insan həmin duanı eləsin. Yəni, buradan çıxaracağımız nəticə nədən ibarətdir? Yəni, o saat müstəqim mənada başa düşmün ki, insan da Allah da insan kimi xoşallanır, sevilir. Yox, burada məcazi bir təşviq vardır. Yəni, dua gözəl olarsa, Allah belə ondan xoşlanır və onu nedir? Ona qulaq asır. Təbii ki, Allah qulaq asmır. O cür şəkildə gecikdirməz, o cür şəkildə xoşallanaraq sevinməz. Allaha bu cür keyfiyyətlər Allahda olmaz. Lakin duanın böyüklüyünün, duanın gözəlliyini Allah Teala Peyğəmbər bu cür alleqoriya, bu cür bənzətmə və təşbihlə bizim diqqətimizə çatdırır. Buna görə biz də duamızı gözəl şəkildə, ədəb-ərkanlı şəkildə, davamlı şəkildə etməliyik. Ümumiyyətlə, duaya başlayarkən birbaşa insanın ey Rəbbim məni bağışlar, ey Rəbbim mənə ver, ey Rəbbim bu olsun deməsi ədəb-ərkandan deyildir. Bir gün Peyğəmbər məsciddə səhabələri ilə əyləşmişdi. Bir şəxs gələrək namaz qıldı. Namazdan sonra dərhal əllərini açaraq Allahım məni bağışla, Allahım mənə rəhm et dedi. Peyğəmbərimiz buyurdu ki, sən düzgün dua etmədin. Kişi, həmin şəxs yenidən dua etdi. Peyğəmbərimiz yenə əvvəlki iradını ona tutdu. Nəhayət kişi sual verdi ki, ey Allahın Rəsulu, mən nə üçün öz duamı düzgün etmədim?
Peygamberimiz buyurdu ki, biriniz duaya başlayarken əvvəlcə Allah Taala'ya həmd sənay etsin, sonra mənə xeyir dua və salam göndərsin, yəni Allahümə salli alə Seyyidinə Muhammed, bu cür sözlər işlətsin. Ondan sonra isə desin ki, Allahım məni bağışla, Allahım mənə rəhmət. Buna görə də biz də duaya başlayarkən ilk olaraq Allah Taala'ya verdiyi nimətlərinə görə şükür etməliyik, ona onu təqdis etməliyik, onu tərifləməliyik. Allahım sənə şükür olsun, sənə şükür olsun, Allahım sən nə qədər böyüksən, Rəbbim verdiyin hər şeyə görə sənə həm səna olsun, sən ulusan və s. Baxır. Sonra Allahım sən bizim Peyğəmbərimizə, onun ailəsinə xeyir dua göndər, salam göndər, Allahım salli alə Seyyidinə Muhammed. Allahım sən onu cənnətdə kötər, etmiş, məqama yüksəl və s. Baxır. Bundan sonra yaxşı olar ki, ətrafımızdakı insanlar üçün dua edək. Ondan sonra özümüz üçün istəyirik, dua edək. Bütün bunlar duanın qəbul edilməsi, qəbul olunmasındakı şərtlər və ədəb ərkandır. Bəli, dua üçün münasib məkan seçmək lazımdır. Çünki dua Allahla əlaqə olduğundan, Allaha insanın zehni və könlü kökləndiyindən buna görə sakitlik lazımdır, münasib bir məkan lazımdır. Dua edərkən üzümüzü qibləyə tutmalıyıq, əllərimizi Allaha tərəf açmalıyıq. Sonra, yaxşı duanı etdikdən sonra sanki Allahdan bir enerji alınmış kimi, müsbət bir, rəbbani bir abı havanı hiss edilmiş kimi üzümüzə və yaxud bədənimizə əllərimizin içinin sürtülməsində heç bir qəbahət yoxdur. Çünki Peyğəmbərimizdən buna dair müəyyən hədislər gəlmişdir. Duanın qəbul edildiyi vaxtlar və məkanlar vardır. Düzdür. Allaha hər yerdə, harada dua etsəniz, Allah onu qəbul edəcəkdir. Əsas məsələ duanın səmimiliyidir. Məkanlar haqqında İslam alimləri müəyyən hədislərə istinadən bildirmişlər ki, ələl xüsus Məkkə torpağında edilən dualar qəbuldur. O, həc, haq zəvvarların həc cahillərini icra elədikləri müəyyən ərazilər var. Minə ərazisidir və yaxud Kəbəni ilk dəfə görərkən müəyyən yerlərdə edilən dualardır və s. Baxır. Lakin biz duanın vaxtı məsələsinə toxunmaq istəyirik. Düzdür, dua hər zaman edilir. Lakin Allah Taala öz bəndələrini daha çox dua etməyə, ruhlandırmaq və həvəsləndirmək üçün müəyyən vaxtlarda edilən duaların daha tez qəbul ediləcəyini onların diqqətinə çatdırmışdır. Həmin vaxtlara indi deyəcəyim vaxtlar vaxtidir. Vacib namazlardan sonra edilən dualar. Azanı eşitdiyimiz zaman və azanla iqamə arası edilən dualar. Yəni azan verilir, daha sonra müəyyən vaxtdan sonra iqamə verilir ki, insanlar vacib namazlarını qılsınlar. Həmin vaxt edilən dualar qəbuldur. Bununla yanaşı süb çağı edilən dualar, gecənin son üçdə birində edilən dualar qəbul edilir. Çünki həmin anların, həmin vaxtların özünə məxsus hava-havası vardır. Zülüm zamanı edilən, əgər bir insan zülmə məruz qalmışsa, o insan etdiyi duanı Allah Taala qəbul edir. Çünki Peyğəmbərimiz öz ümmətinə xəbərdar edərək buyurur ki, kafir də olsa, məzlumun duasından qorxun. Çünki küfür onunla Allah arasında olan bir şeydir. Başqa bir hədisində Peyğəmbər Əleyhissalatu Vesselam buyurur ki, dörd şey vardır ki, dinindən, imanından asılı olmayaraq hər kəsə qarşı gözlənilməlidir. Onlardan biri də zülmdür. Yəni, fərqi yoxdur qarşı tərəfdəki dini nədir? İmanı nədir, düşüncəsi nədir, sənə düşmən deyə düşmən deyil, zülm olunmaz. Zülm olunarsa, məzlumun duasına ilə Allahın arasına heç kəs girə bilməz. Ona görə də zülm anında edilən dualar qəbuldur. Bununla yanaşı, digər vaxtlar da vardır ki, həmin vaxtlarda edilən duaları Allah Taala qəbul edir. Məsələn, buraya cümə günü edilən
dua daxildir. Peygamberimiz buyurur ki, cümə günü elə bir saat vardır ki, həmin saatda sizin etdiyiniz duanız həmin saatda təsadüf edərsə, Allah o duanı qəbul edir. Lakin maraqlı bir məsələ var. Baxın, Quran-ı Kərimdə də deyilir ki, namazlarınıza, xüsusilə də orta namaza riayət edin. Sonra hədisdə deyilir ki, cümə günündə elə bir saat vardır ki, etdiyiniz dua həmin saatda təsadüf edərsə, Allah sizi bağışlayar. Sonra Qədir gecəsi haqqında. Qədir gecəsinin son 10 gecədə olduğunu bilirik, amma dəqiq vaxtını heç kəs bilmir. Allah bilsəydi, bunu bizə deyər, amma niyə Allah Taala orta namazın hansı namaz olduğunu bizə demir Quranda? Niyə cümə günündəki o saatin hansı vaxta təsadüf elədiyini bizə bildirmir? Niyə Qədir gecəsini Peyğəmbərinə bildirdiyi halda sonra onun xatirindən çıxarır? Çünki Allah Taala istəyir ki, bəndə bütün namazlarına diqqət yetirən, hər bir namaz orta namaz bilərək diqqətli olan bəndəyə çevrilsin. Çünki Allah istəyir ki, insan cümə günü səhərdən axşama kimi müəyyən dualar eləsin. Yalnız bir saatin bəndəsi qulu olmasın, hey ona dua etsin. Çünki Allah Taala istəyir ki, insan Ramazanın son 10 gününün hər birini Qədir gecəsi bilərək ona daha çox dualar etsin, ona çox daha çox yaxınlaşsın. Ümumiyyətlə, əziz xanımlar, İslamın mahiyyətində müəyyən günlərin simvolik olaraq seçilməsi, müəyyən saatların simvolik olaraq seçilməsi və yaxud müəyyən vasitələrdən istifadə edərək duanız daha çox qəbul olunsun, Allah insan olun deyə bilə bir şey mövcud deyildir. Bu, mistikadır. Bunlar insan beyninin məhsuludur. Təbii ki, hər kəs istəyər ki, Allahın dostu olsun və yaxud Allah ilə onun arasında bir danışıq olsun və yaxud Allah onun xüsusi nəzər yetirsin. Bu, insanın arzusudur. Amma İslamın böyüklüyü ondadır ki, o bizə Allah adamı olmağın bir yolunu qoyub, ibadətlə çatacaqsan. Allahın sevgisini qazanmaq üçün müəyyən cadı ofusunu eləməyəcəksən. Sən ibadət edəcəksən, dua edəcəksən, insanların sevimlisinə çevriləcəksən, yaxşı işlər görəcəksən, onda mənim dostum olacaqsan. Yəni, İslam dini ibadətdə kəhanət və kahinliyə qarşıdır. Kahinliyin mahiyyətində nə durur? Kahinlər müəyyən ayinlərlə tanrıların dostu ola bilirdilər öz iddialarına görə. Sanki xalqla bütün ilahın, tanrının, kimin nə deyirsə deyək, əlaqəsini bu kahinlər təyin edirlər. Özdə nə ilə? Xüsusi məbədlər vasitəsilə, xüsusi açarlar vasitəsilə, xüsusi kitablar vasitəsilə, bütün bunlar mistikadır. Bütün bunlar İslamın mahiyyəti ilə səsləşməyən, insan beyninin təsis etdiyi inanc anlayışıdır. Dində belə bir şey, İslamda belə bir şey yoxdur. Hər kəs Allahın sevimlisinə çevrilə bilər, hər kəs Allahın övliyə qulu ola bilər, dostu ola bilər, amma bir şərtlə, daha çox ibadət edəcəksən, səmiyyətlə ibadət edəcəksən, Allah adına olacaqsan. Ümumiyyətlə, istər dua edək, istər Allaha üçün bir çox yollardan istifadə edək. Lakin bir İslamda böyük bir həqiqət vardır. O həqiqət Allahla bizim əlaqəmiz həqiqətidir. Mənim Rəbbimlə əlaqəm necədir? Bu əlaqəni təyin edir, bu əlaqəni dua və ibadət edir. Yəni, mənim ibadət aləmim necədir? Mənim dua aləmim necədir? Mən necə ibadət edirəm? Mən necə dua edirəm? Mən tək qaldıqda da insanların yanında olduğu kimi Allaha yaxınam mı? İnsanlara özümü mömin kimi göstərirəm. İnsanlar olmayanda bəs necə? Bax, bunlar, yəni Allahla əlaqənin necəliyi çox mühümdür İslamda. Bunlara diqqət yetirmək lazımdır. Əgər bəndə dua ilə
Allaha yaxınlaşırsa, tək qaldıqda Allah adamı olub, bu təklikdən, dünyadan sıyrılaraq düşdüyü bu tənhalıqdan Allaha yaxınlaşmaq üçün istifadə edirsə, o heç kimin hiss etmədiyi şeyləri hiss edəcəkdir. Çünki Rəbbi ilə onun əlaqəsində heç bir sədələyici, körləyici, ləkələyici maniyələr qalmayacaqdır. Özdə bu əlaqə bir çox ezoteriklərin, müəyyən ultra batini təfəkkür sahiblərinin iddia elədiyi kimi nəsə bir işıq görmək, nəsə bir əlamət görməklə təzahür etməyəcəkdir. Sadəcə olaraq insan elə bir rahatlıq duyacaqdır ki, elə bir təfəkkürə sahib olacaqdır ki, elə bir dünya görüşünə və insanlarla əlaqədəki tərzə sahib olacaqdır ki, o bunu əvvəllər heç vaxt hiss etməmişdir. Çünki onun Allah Taala artıq ona istiqamət verir. Qudsi hədisdə nə deyir? Bəndəm mənə əlavə ibadətlərlə yaxınlaşarsa, mən onu sevərəm. Elə ki, onu sevdin, onu görən göz olaram. Eşidən qulaq olaram, danışan dil olaram. Yəni, mən ona hər şeydə istiqamət verirəm. Allah da bizə dost oldu mu? Allah da bizi sevdi mi? Allah da bizə istiqamət verdi mi? İnsan ən böyük xoşbəxtliyi əldə etmişdir. Allah hər birinizdən razı qalsın.